Süni gözəlliyə üstünlük verirsiniz, yoxsa təbii? Təbii gözəlliyə. Müasir xanımlar müxtəlif prosedurlar eləyir. Buna necə baxırsınız? Yəni mən normal baxıram, çünki o prosedurları özümdə eləyirəm, amma yəni hər bir insan öz şəxsi düşüncəsi, şəxsi həyatında kim necə istəyir elə də eləyə bilər. Təbii. Nə üçün? Nə üçün deyəndə bilirsən ki, ən azından təbiidir də, yəni bu sənə verən verib. Daha sonradan əlavə eləməmisən. Sizin xoşunuz gəlir, yəni baxırsınız elə xanımlara? Mənim üçün yox. Mənim üçün gözəl görünmür. Süyünündə bu, süyündə nə gözləyirsən? Biri var ki, təbii qızılgül, biri var ki, süyuni qızılgül. Məncə təbii gözəllik, amma elə ola bilər ki, biz biraz estetik elətdirək. Yəni öz gözəlliyimizi daha belə göstərməkdən üçün. Təbii gözəllik. Səbəbi? Çünki təbii gözəllik insanda öz bir izюминкası olur, heç bir insana oxşamır. Süni gözəllik isə elədir ki, hər bir insan bir-birinə başlayır oxşamağa. Müasir qızlar müxtəlif prosedurlar eləyir, silikonlar eləyirlər, botoks. Buna necə baxırsınız? Pis. Həyat yoldaşınıza icazə verərsiniz. Xeyr. Təbii gözəllik yoxsa süni? Ürəyi gözəl olsun. Təbii. İndi qızlar çox süni prosedurlar eləyir. Necə baxırsınız? Amma belə də normal. Yəni normal baxıram. Sevgilinizə icazə verərsiniz, botoks eləsin, dodağını şişirtsin. Mənim sevgilim yoxdur, prosta belə baxıram icazə vermərəm. Təbii gözəlliyə üstünlük verirsiniz, yoxsa süni? Tabii güzellik. Daha iyidir. Allah'ın yarattığı güzel bir şeydir.